Salam değerli izleyiciler, gene her birinizin her vaxtınız xeyir olsun. Bu günlere gene Teoxtuca bazarından sizler için bir-birine güzel videolarımız gelir. Sizlerden xahişimiz olur ki, Xeyyam Quliyev de bizim kanalımızda, o kanala da abone olasınız. Bir-birinden güzel videolarımız bu kanalda da paylaşacaktır. Sırf koyunları üstünlük verici o kanalda paylaşmalar. Ayaxan baba bazarın olsun. Yaponkala ne sədətə? Başka. Bu karalar. Ha bu fereler. Haydi müticek kıymet de bunlara. Bunlara 30 maat dedi ham baba. Ha bu fereler. Bunların biri 20 maat. Bir tanesi 20 maat. Ha bunların sütü. Bunlar da 30 maat. 30 maat. Ha bu fereler. 35 manat xoruz fərəli. Xoruz fərəli 35 manat. Və bu fərələr 1.15 manat. 1.15 manat. Bu nə yumurtasıdır belə? Bu yəni Brahma ilə Yapon qardı, prosto yerli yumurta qiymətindən verir də. Neçədir yerli yumurta qiyməti deyən? 40 qəpik. Bu xoruz neçədir? 20 manat. 20 manat. Və bu fərə xoruz 40 manat. O biri 30 manat. 40 30 manat. Brahma 40 manat, o biri 2 manat. Bu bildiği için ne? 3 manat, alttakılar 2 manat. Alttaki 2 manat, üsttakılar 3 manat. Alttakının üsttakının farkı nedir? Gün farkı var, arıqlı köylüyü var. Bunların yumurtada başlayıp. Sen bunlara göre bize bir nömrə verdin. başlayıblar. 055 217 17 51. Xeyri bazarınız sağ olsun. Sağ ol. Salam Rüşk, bazarınız olsun. Neçədir bu qırqollar? Məncə toz quşlar neçədir? Toz quşları 500. Üstü 500 manat. Bəli. Bu doşan 30 manat. Qalıq doşan. Eşəti kişi. Geriyi 30 manat. Bak bu rahibelerin. 60 manat. Güzel kardeş bu qırqolları neçə edirsən? Ay sənətkar. Ha. Ha. Namin Bayramov. Sənətkar bu qırqol neçədir? 30 manat. Ha buna bildi içindir belə. Aynen. Sənətkar, buna bildi içindir belə. Bunlar ne şey deyirsən? 100 manat. Bak bunlar ata. Bak bu qırqolları. Sütü 60 manat. Sütü 60 manat. Bak yapın kolay gözler kardeş. Sütü 30 manat. Sütü 30 manat. Sen bir nömrə ver de bize. 055 055 599 599 26 26 26 26 Rəhim. Size sualım var gözler kardeş. Bu yumurtası var sizde hal hazırda. Mart aprel olur. Mart aprel ayında izleyicilerimin nəzərini olsun da. Allah pazarınızı versin. Ne 10 manat, 15 manat. Pazar olsun. Neçədir doşanlar? Aşağıdan yuxarı. 10 manatdan 15'e 20'ye. 20 manatlıq astı burada doşanlar için. Çok karalar. Üstü 20 manat. Biri, ne üstü? Bir tanesi 20 manat. Nömrə deyə bilərsən bu arada görə? Nömrəm yok, şeyde seyitlerim. Seyit babadan əlaqə saxlayarlar izləyicilərimiz. Var qapında gene. Yok, şükürlər. Allah pazarını versin. Pazarın olsun kadına. Bu ne doşanda tabi lan? Karışıktı. Karışıktı. Ne seyredersen güzel ama. Satmış. Satmışsan? Allah xeyir versin. Getirdim bir köyden ötürü. Xeyirli olsun. Pazarınız olsun. Ne seyredim koruzda? 25. Yenisi 25 manat. İstesen bunlara göre bir nömrə de deyebilirsin. 050 973 72 42. Xeyli bazarın olsun. Abi doşanlar kimindir?
Qulaq da sən. Dovşan nəcədir bu tüklü dovşan? 1.25 man. Standart eyni şeydir ya burada qiymətlər. Bax bu çorpalar. 3.25 man. Qəşə. Bax bu. 15 manat. Bax bu Sprite yapın qalar. Bunların biri də 25 manat. Bax bu ördəklə. Orda pul aldı. Ha? Ya bunda çək. Şəhri. Bula necədir? Şəhri deyəsən. Şəhri tür. Bula 50 manat şəhri. Tək bu fər 50 manat. Bax xoruz. Xoruz 35 manat. Xoruz 35 manat. Kredit də ordan alam. Kreditlə istəsən 1500. Elə? Hə, toxu. Xeyirli olsun. Sağ ol, sağ ol. İstəsən bir nömrə də deyə bilərsən, qapında varsa da, satmaq istəsən. Allah bazarınızı versin. Bax bu Həştərxanlar kimindir? Ay əmin! Bir dənəsi 12 manat. Bax bu kirpi fərə. 13 manat. Nömrə də vermişsən? 055 760 84-46. Xeyirli bazarın olsun. Salam gözəl qar. Bazarınız olsun. Neçə dətə çorpalar? 5 manat. 5 manat. Yəqin ki qapınızda var. Maşallah olsun. Qəşək diri baş çorpalardır. İstəsən bir nömrə də deyə bilərsən bunlara görə. 050 050 859 859 4187 4187 Xeyirli bazarın olsun qardaşım. Allah rızanızı versin. Bazarınız olsun qardaş. Sağ ol, Allah sizə ömür versin. Neçə dətə çorpalar? 6 manata deyirik. Aşağı endirim də var məndə. Qaf yaxşı. Maşallah olsun. Diri baş çorpalardır. Çəkilər də var ha. Qəşəng çorpalardır. Evdə də var, müəllim. Var qapınızda. Nə qədər var ata? 1000 dənə var. Maşallah olsun. İzləyicilərimiz yaxınlaşsa hansı bölgəyə yaxınlaşsınlar? Xocalı qəsəbəsi var, Qırmızı qəsəbə, 600-lük qəsəbə. Çaylı yolun yanındadır. Hə, ordadır. Yəni lap telefon nömrəsi də lap yerləşdirək. Biz də sizə bir sual verəcəm. İzləyicilərimiz ən çox xırda cücüyə maraq göstərir. Yumurtadan çıxan, bax bu yubuleydir, silibilistir. Var onlardan da. Olar, olar. Liderdir bu. Bunlar lider sortudur. Başqa sort. Yenə nömrə dedi onu da bizə. 070 070 740 740 62 65 62 65. Bəli. Allah ömrünüzü uzun eləsin. Sağ ol, sağ ol. Allah özünüzü versin. Hər sorumuz, gücümüz var bizdədir. İnkubatorunuz var da yəqin. Hə, hə. İnşallah izləyicilərimiz çox kömək sizin nələt edirlər. Sağ ol, sizə. Allah özünüzü versin. Millətin xidmətini edirsiniz. Qadan alaram. Allah ömür versin sizə də. Sağ ol. Bacanız olsun. Bulardır. Maşallah olsun. Bazarınız olsun. Neçə dətə quşlar aşağıdan yuxarı? 4 manatdan 5 manat. 4-dən 5-ə kimi. Ha bu şey qədərlər. Bacı, bura gəl. Bax bunlar. Bala 2 manat. Bunların biri 2 manatdır. Balalar da bunlar. Hə, balalar. Bax bunlar ata 3 manat. Biri 3 manat. Bax bu yahu. Axbərlər. Qapında var güvərçin. Çox yoxsa az gəlir. Yox, 40 dənə var. Hamısını istəsələ satarsan. Onda bunlara görə bizə bir nömrəvi. 055 055 249 249 8101 8101 Xeyirli bazarın olsun. Sağ olun. Bunlar kimindi bilmirsən? Bazarınız olsun. Sağ olun. Bazarın olsun. Sağ olun. Aşağıdan yuxarı quşlarımızın qiymətini deyirəm. 5 manatdan başlayır, düz 15 manata kimi. Məsəl üçün bir sual verəcəm. 5-lik astı, 15-lik astı. 5-lik qaralardır, 10-luq əvrəşlərdir, sarılar da 15 manatdır. Sarıların 1-15 manatdır. Qapında var bunlardan. Hı? Qapında var. Qapımda var. İzləyicilərimizdən istəyən olsa hansı bölgəyə yaxınlaşsın? Samux rayonu. Samux rayonu. Buradan Samux rayonu mənə qucaq dolu salamlar olsun. Bölgələrimizi bölümdür, hər birinə qucaq dolu salamlar olsun. İstəsən bir nömrə də deyə bilərsən. Yox, telefonum yoxdur.
Telefon nömrəmi? Məsələ atırış. Nömrəm yox. Allah bacarınızı versin. Olar kim indi bə? Olar bilir. Allah bacarınızı versin. Sənə çəkdir mi sənə? Bacarın olsun, ne deyək? Neçədi pavlinlə? 3 manat. Bir dənəsi 3 manat. Tabi sarıb onu nələtəm? 15-ə pul verəm. 7 manat edəm. Onunla onun fərqi nədədir? Onun boynu qaçıb çalmalıdır. Boynu qaçıb çalmalıdır. Qapın nə var bunlardan? Var, dastardan. İstəsən bir nömrə də verə bilərsən. 050 862 5243 5243 Abla kim indi? Onlar belə indi. Bunlar necə ilə başlayırlar? Sillər 5 manat. Aha. Yaha ağbaş 10 manat, sarı ağbaş 7 manat. Doğan çılqırıq 10 manat. Nömrə verə bilərsən? Allah bazarını versin. Bazarın olsun. Aşağıdan yuxarı qiymətlər deyir, qardaş. 5-dən başlayır 10-a kimi. 5 manatdan 10 manata kimi. Sarı başlar üstü 25 manat. Üstü 25 manat. Küçükdürlər də bunlar. İstəsən bir nömrə də deyə bilərsən bunlar satın. 055 055 533 533 0100 0100 Xeyli bazarın olsun. Allah uzanızı versin. Gördüyünüz kimi dəyərli izləyiciləriniz. Standart. Neçə edirsiniz bunları? Ondan 15-ə kimi. 10 manatdan 15 manata kimi. Bunlar yerli quşlardır da? Bəli, təmiz gəncə quşlar, yerli quşlardır. Qırmızı boyun ağ quruq deyəsən. Bəli, 20 manatdır. 20 manatdır. Ha, buradakı quşlarımız? Ağ gözlərdir, ağ dimdiklərdir. Maçı 30 manatdır. 30 manat. Ha, bu üstəkilər? 2-dən 5-ə kimi. 2-dən 5-ə kimi. İstəsən bir dənə nömrə də deyə bilərsən. Bəli. İstəsən bir dənə nömrə də deyə bilərsən. 077 077 750 750 1959 1959 Xeyli bazarın olsun qardaşım. Allah özünüzü versin. Seyid baba bazarın olsun. Çox sağ ol. Birinci Bəhlulun qoşanlarına görə bir nömrə versən. Verim 055 055 688 688 38 37 Xeyli bazar olsun. Çox sağ ol. İndi quşlarımızın aşağıdan yuxarı qiymətlərini. 3 manatdan 15 manata qədər. 3 manatdan 7 manata kimi. 15 manata kimi. Hə. Ha burada. O karpanca bir şey var mı? Mən yalatır oranı tapçırıb sen onu... Seyit baba. Ay Seyit baba, buranın da qiymətlərini dedi qadın. Bunları... Nə qalın, bir qalın sanki be? 5 manatdan 15 manata kimi. 5-dən 15-ə kimi. 5-dən 15-ə kimi. Bir dənə nömrə deyəcəm bunlara görə. 070 288 2429 Xeyli bazarınız olsun. Tural bazarın olsun. Aşağıdan yuxarı quşların qiymətini dedin ha. Burada 5 manatdan 10 manata kimi. 5-dən 10-a kimi. Ha buradakılar. 3 manatdan 8 manata kimi. Ha bu şey qardaşlar. Biri 10 manat. Standart eyni qiymətdə bunlar. Bir dənə nömrə deyə bizə zəhmət olmuş. 055 823 66 86 Xeyli bazarınız olsun. Bu setkədə biri 4 manatdan. Bu setkədə həmçinin. Biri 4 manatdan. Buradakıların biri 10 manat. Buradakılar da 10 manat. Buna da 97 manat. Bir yana belə AVK var 20 manat. Bir yana da bir tüt belə qırmızı boyun var, tüt 60 manat. Ələqə nömrəmiz 050 567 95 25. 5-dən də qoyaqsın. O belə bir tüt yaponkalarımız var 30 manat. Bunlar da 35 manat.
Böyle bir tane kirpi fərəmiz var. 20 manat. Bir tane de böyle brahma fərəmiz var. 20 manat. Sizlerden xahişimiz olsun ki, değerli izleyicilerimiz, kanallarımıza abone olun, bildiriş butonlarını açın. Sizler için daha da güzel videolarımız gelsin.